Azərbaycan tərəfi hər zaman siyasi diyaloğa açıqdır və bu kimi təmasları müsbət qarşılayır. Bu xüsusda Avropa İttifaqı Şurasının prezidentinin Rusiya zirvəsi çərçivəsində İttifaqın vasitəçiliyi ilə hər iki ölkə liderinin görüşünün təşkili təklifinə Azərbaycan tərəfindən razılıq verilib. Bu fikirləri Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. Onun sözlərinə görə, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla noyabrın 19-unda telefon danışıqları baş tutub. Avropa İttifaqı Şurasının prezidenti bu il dekabrın 15-də Brüsseldə keçiriləcək Şərq tərəfdaşlığının zirvə görüşü çərçivəsində hər iki ölkə liderinin görüşünün təşkil edilməsi təklifi ilə çıxış edib. Post-münaqişə dövrünün reallıqları müstəvisində Azərbaycanın mövqeyi dəfələrlə dövlət başçısı tərəfindən, o cümlədən beynəlxalq platformalarda səsləndirilib. Bu xüsusda Brüssel zirvəsinin və bu çərçivədə keçirilməsi nəzərdə tutulan görüşün əlavə imkanlar yaradacağını hesab edirik deyə Leyla Abdullayeva vurğulayıb.